Son dövrlərdə internetin sürəti və keyfiyyəti ilə bağlı narazılıqlar çoxdur. Sürətini yox, heç özündən razı deyiləm. Nə sürət verirlər, qiyməti də qiymət qaldırırlar başdan başa. Və yaxud sürətə görə qiymətlər tənzimlənsin. Tutaq ki, elə insanlar var ki, tutaq ki, onlara sürət o qədər də önəmli deyil. Amma internetdə hər hansısa bir, belə deyim də, kiçik bir məlumat əldə eləmək üçün onlara o qədər də böyük sürət lazımdır. Verdiyimiz ödənişə yəni uyğun, o pula uyğun, o 25 manata uyğun o sürət yoxdur hal-hazırda. İnternetin sürətindən razı deyilik. Qiymətindən necə? Qiyməti yüksəkdir, amma keyfiyyət aşağıdır. İnternetin sürəti, eləcə də qiymətinə nəzarətin artırılması məqsədi ilə sahibkarlara lazım dəstəyin verilməsi nəzərdə tutulur. İnformasiya Kommunikasiya Texnologiyaları Agentliyi bu məqsədlə elektron kommunikasiya haqqında yeni qanun layihəsi hazırlayıb. Yeni qaydaların tətbiq olunduqdan sonra internet provayderlarının xidmətin keyfiyyətinin artmasında və sistemin dayanıqlığında töhfə verəcəyinə inanırıq, çünki yeni qaydalar beynəlxalq standartlarla, beynəlxalq qaydalarla tənzimlənir və Azərbaycan da Avropa elektron kommunikasiya direktivləri əsasında yeni qaydalara uyğunlaşır. Qanunda internetin keyfiyyəti ilə bağlı standartların tətbiq edilməsi də əksini tapıb. Hazırda konkret standartlar üzərində iş gedir. Qaydalara əməl etməyən sahibkarlara cərimələr tətbiq olunacaq. Burada əsas xidmətin keyfiyyəti və dayanıqlığı nəzərdə tutulur. Müəyyən qaydalar əsasında burada yeni çərçivələr formalaşacaq. Hər hansı bir sanksiyalar, cərimələr tərtib olunursa, mütləq ki, müəyyən qaydalar olunmalıdır və o qaydalar pozulduğu halda sanksiyalar və cərimələr tətbiq olunmalıdır. Qeyd olunub ki, tələblərin yerinə yetirilməməsi halında provayderlərin fəaliyyətinə xitam verilməyəcək. Çünki məqsəd nəzarəti gücləndirmək və istehlakçılara keyfiyyətli xidməti təmin etməkdir. Nigar Polad, Yusif Kərimli, Vüsal Hüseynov, Xəzər Xəbər.